Bitti de elə bir hər şeyim itdi. Onunla itdi hər şeyim. Aldılar. Bak, gələcəyimi aldılar. Ümidimi aldılar. O məndən almaqla mən üstdən yenə bir dənə zərbə vurdu. Toplum TV ile bağlı açılan cinayet işində həbs olunan 23 yaşlı İlkin Əmrahovun valideynləri onun günahsız olduğunu deyir. Martın 6-sında Toplum TV ile eyni ofisi paylaşan Demokratik Təşəbbüslər İnstitutunda çalışan İlkin Əmrahovun evində axtarış aparılıb. Axtarış nəticəsində sobanın arxasından 2700 avro dəyərində pulun tapıldığı iddia edilir. Ax konvert olub, bax oradan belə səpələnib bura. Bunlar buradan axtara-axtara gəliblər, sonra deyiblər ki, özləri deyiblər, özdəki, bu nədir, gəl, əyil, götür. Kimə görəsə o böyük bir məbləğ deyil, amma bizim üçün o çox böyük məbləğdir. Yəni biz o boyda məbləği heç bax görməmişik, evimizə gəlməyib. Ən yüksək evimizə gələn məbləğ 300 manat olub, 400 manat olub. Bu olub. Araşdırma zamanı evə buraxsınlar, polis nəzarət altında olsun, ona da razıyam. Sonra araşdırsınlar, bir söz demirəm ki, amma vallahi də, billahi də heç bir qəbahəti yoxdur. Toplum TV ilə bağlı açılan cinayət işində digərləri kimi İlkin Əmrahova da qaçaqmalçılıq ittihamı verilib. Ailəsi İlkinin heç vaxt ölkəni tərk etmədiyini, xarici pasportunun da olmadığını deyir. Əyilib dağları da baxmışam, əyilib pesin altına baxmışam, bəlkə bir dənə siyahdan çıxar, baxım görüm necə olacaq. Deyirəm, valla, and ola Allah, yolda kimdənsə düşər, elə bilərəm, saxda. Görməmişəm axı, ümumiyyətlə üzünü, gəl, indi telefonda yazmışam ki, avro nədir, görüm ki, üzü necə. İlkin Dövlət İdarəçilik Akademiyasını bitirib, hazırda magistr tələbəsidir. O, rütübət qoxulu evdə bir qarnı aç, bir qarnı tox böyüyüb. Həmişə ona deyirdim, baxırdım universitet yoldaşlarına da, o akademiyada oxuyanda, deyirdim ki, ayda sən üçün də belə jaket istəyirdim, amma çox baxaydı da, ala bilmədim. Gözüm doğrudu, deyirdi ki, mənə özdə mamçıq edir. Deyirdi ki, mamçıq, sənə bir dənə söz deyim, onlar boş şeydir, bu yox. Önəmlisi bunu geyinəndir, bunun içindəki insandır. Bu önəmli deyil, bu bir vaxt gələcək bizə. Hə, deyirdim, mən yaxşı, sənin üçün də alacam, birinci işləyim, sənin dişlərimi qoyduracam, qaqaşı psixolog aparacam. İlkin Əmrahovun qardaşı hərbi xidmətdən kəskin şizofreniya diaqnozu ilə qayıdıb. Anası Xəyəli Əmrahova deyir ki, onun yeganə ümidi İlkin idi. İndi onun həbsi qardaşının psixoloji durumunu ağırlaşdırıb. Mən orada otururam, and ola bizi yaradan Allah. Atası burada, mən orada otururam. Atası durdu, onu sığallayırıq, tumarlayırıq, ayaqlarını oxalayırıq, dərmanlarını atıramsın. Başını oxalayırıq, gələcək, yaxşı olacaq, ağlayır, hönkürür. Elə boşalır deyim də, bəzən qışqırır düzü. İlkini çağırıraq qışqırmaqda ki, ilkin, ilkin. Özüm-özümə həmişə deyirdim ki, səbirli ol, səbirli ol, düzəlcək. Ona da oca belə inamım qalmayıb. İnanın Allaha ki, şizofreniya xəstəsi olan, şizofreniya paranoid forma, gediş, artan gedişlə, qüsur hal hazırda qüsur halında olan uşağıma. Bu zülmü, yəni bu, iki ildir də sürünürüksə, ona belə ümidim qalmayıb. İnanın Allaha, ondan belə əlimi üzmüşəm ki, eyb yox. İlkini qaytarsınlar mənə, versinlər mənə. Mən gəlb süpürgəsi eləyib alaram onlar. Alaram, onların yeməyini də alaram, dərmanı da alaram. Yəni, əgər bir gəncin ayaq üstə qalması üçün, həyatda mücadilə aparması üçün, evə köməklik eləməsi üçün qadağalar qoyulursa, yaxud da belə bir həbs qəti imkan görülürsə, nə deyim, kimə ümid bağlayım və kimə inanaram bundan sonra heç kəsə. Martın 8-də Xətai rayon məhkəməsinin qərarı ilə İlkin Əmrahov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Toplum TV-nin ofisi möhürlənib, ümumilikdə bu işlə bağlı 7 nəfər həbs olunub. Medianın rəhbərliyi həbslərin jurnalistika fəaliyyəti ilə bağlı olduğunu deyir.